Bildiğim için ölçümüzde en çok istifade edilen sosyal medya vasitelerinden biri de TikTok'tu. Hüsnüde de TikTok'ta pul kazanma özelliği olduğuna göre insanlar bu platformdan daha çok tercih edilirler ama pul kazanma meselesinde burada bazı sıkıntılarımız var. İlk növbede evvelce pul kazanmanı açmak için, yani kısacası canlı yayınlar açabilmek için bize 1000 izleyici lazımdı ve yalnız bu 1000 izleyiciden sonra biz canlı yayınlar açabildik. Hatta bu 1000 izleyicini topladıktan sonra bile insanlar canlı yayın açanda orada ne söylemelidir ki başka insanlar onlara hediye göndersinler. Bunlara misal olarak bir listesini gösterebiliriz. Yani önce çıkan random insanlarla yarış edebilirsiniz ve hemen insanları kazanmak için de izleyicileriniz size hediyeler gönderebilir. Veya hotel hansısa bir kusur bacarıklarınızdan istifadə edebilirsiniz. Mesela musiqi ifade etmek. Kalktım baktım gecenin üçünde bişim. Ben nasıl bir adamım hiç sevinmemişim. İstanbul'a gitmeyi hep istemişim. Ya da sadece yatarak insanların size hediye atmasına nail olabilirsiniz. Gördüğünüz gibi bu hissede dediğimiz şey sadece canlı yayın açmaktı ve insanlardan bir çeşit hediyeler toplamaktı. Ama bu videoda size TikTok'tan canlı yayınlar olmadan pul kazanmanın 3 növünden bahsedeceğim. Eləyse bu tarzda videolar için kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Biz de başlayalım. Benim için TikTok çok kısa zamanda ve büyük kütlelere çatmak için en yaxşı vasitelerden biridir. Buna göre de bazen biz dropshipping eləyən zaman, xüsusilə də xarici bazarlarda dropshipping eləyən zaman onlara organik şəkildə məhsul satmağa çalışırıq. Məsələn, əlimizdə hər hansı bir məhsul var, biz həmin məhsul haqqında videolar çəkirik, onları paylaşırıq və insanları həmin məhsul almaq üçün maraqlandırırıq. Təbii ki, bu dropshipping də işə yarayan yöntəmlərdən biridir, amma onu qeyd edeyim ki, eləcə də Azərbaycan daxilində bu yöntəmi istifadə etmək mümkündür. Tutaq ki, mənim əlimdə pul qablar, alışqanlar və buna bənzər aksesuarlar var və mən bunları insanlara satmaq istəyirəm. Təbii ki, bunun üçün bir marka yaradıb hesab açmaq və daha sonra bu hesabdan reklamlar verməyiniz lazım olacaq, amma bu da təbii ki, xərc tələb edir. Ya da bəhs etdiyim yöntəm vasitəsilə həmin aksesuarlar haqqında maraqlı videolar çəkərək çoxlu sayda insanlara çata bilərsiniz. Təbii ki, onların arasında da müştəriləriniz olacaq. Dediyimiz birinci yöntəm bundan ibarət idi ki, əlimizdə olan məhsulu və yaxud xidməti TikTokda videolar yaradaraq, videolar hazırlayaraq satmaqdır. Bunun örneğini Azərbaycan bazarında çox görmək olar və hətta ola bilər ki, bəzi sahib olduğunuz məhsulları elə bu yöntəmlə almışsınız. İkinci bəsləyəcəyimiz yöntəm TikTok alqoritmasını çözmüş və bu işi daha peşəşə görmək istəyən insanlar üçündür. Bunu Azərbaycanda da eləmək olar, amma bizdə o qədər çox geniş yayılmadığına görə lazım olan xarici kütləyə çatmaq, yəni xarici bazarlara çıxmaqdır. Məsələn, VPN və proxy vasitəsilə, hətta xarici ölkələrin sim kartları vasitəsilə həmin ölkələri hədəfləməyiniz mümkündür. Bundan sonra edəcəyimiz tək şey böyük bir TikTok hesabı yaratmaqdır. Əgər istəsəniz, hər hansı bir niş üzərindən gedə bilərsiniz. Məsələn, ancaq elektron məhsullar haqqında videolar paylaşa bilərsiniz. Onu qeyd edeyim ki, siz hər hansı bir məhsul haqqında ya da xidmət haqqında video paylaşırsınızsa, həmin məhsullarla, xidmətlərlə maraqlı insanlar sizi izləmiş olurlar. Və nəticədə gələcəkdə həmin insanların qarşısına ala biləcəkləri bir məhsul çıxaranda onlar artıq həmin məhsulu almağa maraqlı olacaqlar. Bu bəsələdiyim yöntəm affiliate marketing adlanı, yəni hər hansı bir istehsalçıların və yaxud satıcıların məhsullarını ya da yenə xidmətlərini öz TikTok hesablarınızda paylaşaraq, video halında paylaşaraq onları hər hansı bir linkə yönləndirirsiniz və həmin linkdən satış əldə etdikdə də siz komissiya əldə eləmiş olursunuz. Bu cür linklər götürə biləcəyiniz çoxlu sayda sayt var və məsələn ən geniş yayılmışlardan biri Clickbank-dir. Üçüncü və ən son bəsləyəcəyim yöntəmi daha çox xarici bazarda görmüşəm, yəni Azərbaycanda bu tərzdə işlər görən çox az insanlar var, ona görə də burada böyük bir potensial var. Yəqin ki, önünüzə video editləyərkən, hər hansı bir grafik dizayn işləri görərkən və yaxud sayt yığarkən video çəkilmiş insanlar çıxır. Məsələn, bir insan video editləyərkən özünü videoya çəkir və həmin videonu TikTok-da paylaşır və yaxud hər hansı bir videonu çəkərkən onun kamera arxası görüntülərini də çəkib hazırlamış olur və daha sonra yenə bunu TikTok-da paylaşır. Bu nə üçün önəmlidir? Məsələn, əgər siz yaxşı bir video editorsunuzsa və yaxud qrafik dizaynersinizsə ya da website dizaynersinizsə etdiyiniz işi videoya çəkərək TikTok-da paylaşa bilərsiniz. Təbii ki, bunu maraqlı eləməyin bir çox yolları var. Məsələn, trendlərdən istifadə edərək, trend musiqilərdən, trend akımlardan istifadə edərək bu videoları daha yaxşı hala gətirmək mümkündür. Bu videoları davamlı olaraq paylaşdıqdan sonra siz təbii ki, bu xidmətlə maraqlı insanların önünə çıxacaqsınız və həmin insanların da sizə iş təklif etmə şansı çoxalacaq. Məsələn, tutaq ki, mən video editoram və həmin videoları necə hazırladığımı, necə cəlbedici videolar və yaxud qısa videolar hazırladığımı göstərirəm. Və artıq paylaşımlarım böyük kütlələrə çatdıqda mənim etdiyim işi edə bilməyən, amma buna ehtiyacı olan insanlar olacaq ki, onlar da mənlə birbaşa bağlantıya keçərək mənə iş təklif edəcəklər. Freelance saytlarda paylaşmağı əvəzinə, TikTok-da paylaşmağı, eləcə də TikTok profilinizi bir portfolioya çevirməyi təklif edirəm. Beləcə sonuncu maddəni açıqladıqdan sonra daha bir videonun sonuna gəlmiş olduq. Başqa videolarda görüşmək ümidi ilə hələlik.